Paytaxt yollarında aparılan təmir işləri ilə əlaqədar sentyabrın 19-da Süleyman Əhmədov küçəsinin 8 noyabr prospekti ilə birləşən hissəsində nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılacaq. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən məlumat verilib. Məhdudiyyətlə əlaqədar 32 nömrəli müntəzəm avtobus marşrutunun hərəkəti Nəcəfqulu Rəfiyev küçəsi, Babək prospekti, Sədim Musayev, Rəşid Bağırov və Oktay Vəliyev küçələri ilə təşkil ediləcək.